Salam uşaqlar, mən Çinarə müəllimə. Bugün 3-cü sinif riyaziyyatdan uşaqlar səhifə 66-dakı dörd bucaqlar mövzusuna baxacaq. Uşaqlar, gördüyünüz kimi artıq lövhədə müxtəlif dörd bucaqlar çəkmişik. İndi isə gəlin bunların üstündə izah aparaq. Uşaqlar, baxırıq birinci düz bucaqlıya. Düz bucaqlı nədir uşaqlar? Deməli, düz bucaqlı dörd tərəfi olur, dörd bucaq olur və dörd təpə nöqtəsi olur. Düz bucaqlı uşaqlar, deməli 4 tərəf, 4 təpə və 4 bucaq. Düz bucaqlı ancaq qarşı tərəfləri bir-birinə paralel və bərabər olur. Baxırıq uşaqlar kvadrata. Kvadrat bütün tərəfləri bir-birinə bərabərdir. 4 tərəfi, 4 bucağı və 4 təpə nöqtəsi olur. Bütün tərəfləri bir daha deyirik, kvadratın bütün tərəfləri bir-birinə paralel və bərabər olur. Baxın uşaqlar romba. Rombun 4 tərəfi, 4 təpəsi və 4 bucağı olur. Rombun qarşı tərəfləri bir-birinə paraleldir və rombun bütün tərəfləri bir-birinə bərabər olur. Bu xüsusiyyətinə görə kvadrata bənziyir. Baxın uşaqlar paralelograma. Deməli, paralelogramın 4 tərəfi, 4 bucağı və 4 təpəsi olur. Deməli, qarşı tərəfləri bir-birinə paraleldir, qarşı tərəfləri bir-birinə paraleldir və bərabərdir. Baxın uşaqlar trapeziyaya. Trapeziyanın uşaqlar 4 tərəf var, 4 bucaq var, 4 təpəsi var. Amma trapeziyanın yalnız 2 tərəfi, bax bu gördüyünüz tərəfləri, bir-birinə paralel olur. Deməli, qarşı tərəfləri, bu qarşı tərəflər yalnız bir-birinə paralel olur, digər tərəfləri isə gördüyünüz kimi bir-birinə paralel ola bilmir. Uşaqlar, indi isə keçid edək tapşırıqlarımızın üzərində davam etdirməyə. Aha, uşaqlar, baxırıq tapşırıq 1-ə. Deyir ki, hər qrupda neçə 4 bucaqlı var, adlarını söyləyin. Uşaqlar, biz artıq yazmışıq, baxırıq A bəndində verilən deməli, çəkillərə. Deməli, iki narıncı rəngdə olan, deməli, bir də qırmızı rəngdə olan. Aha, deməli, 3-4 bucaq var. Biri rombdur uşaqlar, biri düz bucaqlıdır, biri isə kvadrat olur. Baxın uşaqlar B bəndində. Deməli, 1-2-3-4-5 yazmışıq, rombdur, kvadratdır və düz bucaqlı şəklindədir. C variantında uşaqlar baxırıq, bu da 5 dənədir. Deməli, rombdur, kvadratdır, düz bucaqlıdır və trapeziya olur. Uşaqlar, birinci tapşırığımızdan bu qədər. Uşaqlar, baxırıq tapşırıq 2-yə. Deyir, hansı fikirlər doğrudur? Bunu şifahi edirik uşaqlar. Deməli, kvadratın bütün tərəfləri və bucaqları bərabərdir. Bəli, kvadratın bütün tərəfləri və bucaqları bərabərdir. Birinci cümləmiz düzgün olur. İkinci cümləni oxuyuruq. Rombun yalnız iki qarşı tərəfi bərabərdir. Xeyr, rombun bütün tərəfləri bir-birinə bərabər olur kvadratdakı kimi. Ona görə ikinci, deməli, düzgün olmur. Deyil, yalnız iki qarşı tərəf. Ona görə bu cümlə düzgün sayılmır. Üçüncü cümlədə. Deyir, trapeziyanın bütün qarşı tərəfləri bərabərdir. Xeyr, trapeziyanın yalnız iki qarşı tərəfi bir-birinə bərabər olur. Ona görə üçüncü cümləmiz də yanlışdır. Deyir, düz bucaqlının bütün tərəfləri bərabərdir. Xeyr, düz bucaqlının yalnız qarşı tərəfləri bir-birinə bərabər olur. Yəni, ancaq ikinci tapşırığımızda birinci cümlə düz olur, qalanları isə yanlış olur. Bizdən isə doğru fikri istəyirdim. Üçüncü tapşırığa baxırıq uşaqlar. Deyir ki, Əkbər bütün tərəflər bərabər olan dörd bucaqlı çəkdi. Əkbərin çəkdiyi fiqur kvadrat deyil. Uşaqlar, biz artıq deməli, izah edənə dedik ki, rombun kvadrata oxşar tərəf nədir? Bütün tərəflərin bir-birinə bərabər olması. Ona görə də Əkbərin çəkdiyi fiqur elə romb olmalı idi. Uşaqlar, bugünlük dərsimizdən bu qədər. Deməli, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Hələlik!